Müdafiə Nazirliyindən məlumat verilib. Ermənilər Kəlbəcər istiqamətində mövqeylərimizi atəşə tutdu. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Erməni dıfaları kanalı spam edir. Atdığınız hər like onlara atılmış bir güllədir. Gəlin bu virtual müharibədə onlara gücümüzü göstərək. Öncədən təşəkkürlər. İyunun 11-də saat 13:45-dən başlayaraq Bardenis rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən, Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Kanal Time xəbər verir ki, bu barədə Axar Aza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verdi. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.